İpoteka krediti ilə bağlı yenilik var. İpoteka və kredit zəmanət fondu bu il ərzində prosesin davam etdirilməsi məqsədi ilə müvəkkil banklara ipoteka kreditləri, o cümlədən güzəştli ipoteka kreditinin verilməsi üçün limitlər ayırıb. Adi ipoteka kreditləri üzrə müraciətlərin qəbulu 2 fevral saat 11-dən başlayacaq. İpoteka kreditləşməsi fəaliyyət göstərdiyi dövr ərzində ən yüksək göstərici 59 milyon 400 min manat olub. Bu ipoteka kreditlərinin də ümumilikdə 348 milyon 400 min manatı adi ipoteka kreditlərinin payına düşüb. İpoteka kreditləri üzrə limitlərin ayrılması əvvəlki dövrlərin nəticələrinə asılı olaraq fondun müvəkkil banklarının maliyyə göstəricilərinə əvvəlki dövrlərdə asılı olaraq ipoteka kreditləşməsi sahəsindəki aktivlik səviyyəsinə və formalaşmış portfellərinə xidmət səviyyəsinə asılı olaraq müəyyən edilir. Müraciətlər elektron formatda fondun elektron ipoteka və kredit zəmanət sistemi vasitəsilə qəbul olunur. Həm asan imzası, həm də elektron imzası olan şəxslər sistem vasitəsilə müraciət edərək özlərinin kabinetlərini yarada bilərlər. Müraciət zamanı tələb olunan sənədlər ümumilikdə tam şəkildə avtomatlaşdırılır. Şəxsdən tələb olunan sənədlər onun şəxsiyyətini təsdiq edən sənəddir, iş və gəlir barədə sənədlərdir, ailə vəziyyətinə dair məlumatlardır. Hazırda fondun elektron sistemi tam şəkildə aidiyyatı dövlət qurumlarının informasiya sistemlərinə inteqrasiya olunub və ümumilikdə müraciət edən şəxslərin böyük əksəriyyəti tək şəxsiyyət vəsiqəsindən istifadə etməklə, əgər onlar haqqında müvafiq məlumatlar elektron sistemdə mövcuddursa, ipoteka kreditlərindən faydalana bilərlər. Güzəştli ipoteka kreditlərinə gəldiyi də isə bu ildə ötən ildə olduğu həcmdə güzəştli ipoteka kreditlərinin verilməsi nəzərdə tutulur. İlham Kələşov bildirdi ki, güzəştli ipoteka kreditləri ilə bağlı hazırda banklar arasında limitlərin bölünməsi məsələsinə baxılır. Yaxın günlərdə güzəştli ipoteka kreditlərinin verilməsinin tarixi də açıqlanacaq. Qeyd edək ki, keçən il ümumilikdə fondun xətti ilə 5563 nəfər ipoteka kreditindən yararlanmaqla mənzil şəraitinin yaxşılaşdırılmasına nail olub. Şəlalə Ağaşırnova, Samir Göylərli, ATV Xəbər.